Trisərdə maraqlı sənət növlərindən biri ilə sizi tanış edəcəyik. Daha doğrusu, maraqlı və heç də yeni olmayan heykəltaraşlıq, çox çətin, əziyyətli, amma maraqlı, həssas və heykəlin biricisi, heykəltaraş, maraqlı bir bizə kəlmə var, heykəltaraş. Tərəş. Yəni, məsələn, pinəçi, çiçilərdən olan bir, amma heykəldə elə deyil, rəssam, bəstəkar, bəstəçi, kar, çi, buradasa tərəş. Yəni, bəlkə də tərəş eləmək sözünü, bilməm, bəlkə də ondan da. Biz həmin o heykəli tərəş eləyən, onu təravətli eləyən, gözəl eləyən şəxsini də sizə təqdim edəcək. Bəli, heykəl tərəş Tamerlan Mirzəliyev. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Mənim bəy, salamlayıram sizi. Bizim studiyamızda sizi görməyə çox şadam. Bax, başlayaq bu gözəl bir, belə çox belə, belə durum, bax, belə bu cür. Maraqlı bir figur düzəltmişsiniz. Bununla bu nə demək istəyir? Və yaxud siz nə demək istəyirsiniz? Burada fikir əsasən kompozisiya plastilindən hazırlanır. Mənə ehtibarı ilə haradasa qaçış xarakterli bilinir. Hər hansı bir, belə deyək, sakit bir məkandan qaçış. Məncə bir oğrudur bu. Oğrud neysə oğruyub qaçmaq. Sakitlikdən, sakit bir kolorikdən qaçış anlamını verir. Siz, mən belə başa düşdüm, heykəli həm plastilindən, müxtəlif materiallardan bilir. Sizə bu plastilinlə öz yerində. Məncə bu plastilinlə daha rahat olar, nəinki ondan, yoxsa yox? Heykəlin ilkin hazırlanması üçün yumuşaq material olaraq gil, plastilin və mumdan istifadə olunur. Yumuşaq materiallar olaraq. Və təbii ki, bunlar hazırlanandan sonra, heykəltaraş öz fikrini tamamlayandan sonra ümumi və materiala köçürülür. Ona görə ilkin variant plastilindən istifadə edilir. Demək, bu birinci variantdır. Siz bunu sonra başlayacaqsınız işləmək üzərində. Bəli, bunu qəlblənmə prosesi başlayır. Hansı materiala keçirəcəksiniz onu? Qəlblənmə prosesi başlayır. Prosesdən sonra isə tunca və yaxud bək materiallara alüminium malisi. Demək, birinci maket belə deyək. Eskiz variantı budur. Bəli, ümumən. Eskiz olaraq yumuşaq. Bunlar hər biri ilə ərsəyə gəlir. Bəli, bəli. Bu musiqi alətidir, qoyun, qaldırım mı? Bir tərəfdən həm də skripka açarına da oxşuyur. Açara. Demək, sağda burdan tar. Bəs kamanın... Hə, vayn, bu istəyəm. Maraqlı, gözəl. Bunun materialı nədir? Bu da tunçdur. Bərk material var. Polyester deyilən material da isim ehtimalı daha azdır. Həmin ondan hazırlanır. Taxtadan da var. Bəli, heykəltaraşlıqda sifadə olunan ağaclar ümumən iki cür olur. Bərk və yumuşaq ağaclar. Hansı ki, bunlar bərk ağaclanadır. Palıd ağacıdır, fıstıq ağacıdır. Bunlar hazırlanır və heykəltaraşlıqda çox əlverişli bir ağac olduğu üçün kompozisiyanı istənilən şəkildə yonub tamamlamaq mümkündür. Daha sonra boya ilə? Və rənglənmək ola bilər, öz təbii rəngi qalmaq şərti ilə. Bu, musiqi aləti nəsə mənə bənzərdir? Arqan oxşuyur. Arqanın? Arqan və yaxud da ki, o belə çox ağırdır. Bəs metal konstruksiyalardan hazırlanıb birbaşa. O portret isə qoz ağacından hazırlanıb. Bəx, xanım portretdir. Birbaşa qoz ağacından hazırlanıb. Siz bunu da əvvəlcə edirsiniz, bunu plastilini sonra keçirsiniz. Bəli, bu böyük adətən heykəllərdə gildən hazırlanır. Portretlər gildən hazırlanır. Gildən hazırlanandan sonra yenə qəlblənmə prosesi və ağaca köçülmə prosesi başlayır. Bu ağacı siz nə üçün bunu yonursunuz edirsiniz? Yəni alətləriniz... Bəli, xüsusi alətlər var, iskanələr və rezin çəkisi. Belə vurursunuz. Uzun bir prosesi. Tutaq ki, körlandı, olur da elə. Yenidən o artıq yararsız hala düşür həmin ağac. Yeni ağac başlamalısınız. Elə bir texnikadır. Orada körlanmaq demək olar ki, mümkün deyil. Amma materialdır, əgər sınarsa, yenə də təmir eləməyə ehtiyac yaranır, təmir eləmək olur. Bu, dekorativ flamingodur. Flamingo. Dekorativ bir formada nəmçədir. Biraz da öz rəssamlıq yanaşmamız var. Təbii ki, ümumiyyətlə, rəssamlıqda realizm, avantqard, abstrakt və digər janrlar var ki, bunlara yanaşma. Hər sənətkarın öz fikri. Bu daşdır? Bəli, təbii daşdan hazırlanır. Nə daşıdır bu? Bu daşa adətən aqlay deyilir. Aqlay daşı. Bəli, aqlay daşından istifadə olunur. Rahat yonulur bu daşı. Rahat yonulur, bəli. Çox belə yumuşaqdır belə. Hamardır. Aqlay daşıdır. Mərmərdən və qranitdən nisbətən daha rahat yonulur. Ana, övladı və ana. Sanki mələk qanadları. Mələk formasında və öz övladın ağışına alıb. Bəli. Mən elə bil, bunu haradasa görürüm. Siz, mən xatırlayıram ki, Tulantıdan sənətə festivalında iştirak edirdiniz. Son 2019-cu ildə idi, eləmi? Bəli, 2018-ci beynəlxalq Tulantıdan sənətə. Qalada, Qala qorğunda keçirilən və orada
bu idi, yoxsa başqa bir əsər idi? Başqa, Nəsimin həsr olunmuş, portret janrında idi. Düzdür, sərgilərdə iştirak eləmişəm, ola bilsin bəlkə. Ola bilər, oradan tanış gəlirsən. Baxaq, bu nəmədən dolar. Bunun adını qoymuşsunuz zövq. Həli, zövq. Siz adətən xanımların zövqü daha mükəmməl, daha fərqli yanaşma olur. Biz bunu çatdırmaq istəyirmişik. Ona görə həmin... Gələk onda 8 martda bunu qeyd edəyəcəyiz, xüsusilə. Olar inşallah. Bunlar ümumiyyətlə, interiyerdə nə dərəcədə etməyə tətbiq eləmək onlar, istifadə eləmək onlar? Heykəltaraşlıqda adətən memarlıqla bir yerdə çalışırlar. İnteriyerdə heykəlin plastik obrazı daha önəmli bir şərtlərdən biridir. Ona görə də... Yəni, memarlarla daha öncə danışılır? Memarlarla, bəli, öncələr... Ortaq fikrə gəlirsiniz. Bəli, təbii ki, memarlar və dizaynerlər bu fikri tam həll edir və heykəltaraşə təqdim edirlər. Heykəltaraş isə öz kompasiyanı yaradaraq təqdim edir və ortaq fikrə gəldikdən sonra interiyerdə həmin albidələ, yaxud eskiz qurulur. Ola bilər, interiyerdə relief ola bilər, barelief, qarelief ola bilər. İnteriyerə xüsusi uyğundur. Əgər böyük daxili interiyer böyükdürsə, həzm daha böyük, geniş imkan verirsə, onda bütün figura heykəlin qoyulması daha vacib şərtlərdən sayılır. Son zamanlar bəzi evlərdə, bax, bunu biz görə bilirik. Sizin dediyiniz kimi, müasir interiyerdə çox istəyir. Müasir interiyerlə bu cür figurların maraqlı bir şəkildə evin dizaynındakı maraqlı görünüş yaradır. Ən azından estetik baxımdan maraqlıdır. Xüsusən də adətən mən fikir vermişəm, adətən qonaq otaqlarında, xüsusi otaqlarda bu nəzarət çəkir. Qonaq gələndə əlbəttə nümayiş etmək. Qonaq gələndə, bir də ki, bir şeyə xüsusi nəzarət eləmək lazımdır ki, qonaq orada ümumiyyətlə əyləşəndə dincəlmək, istirahət meyilli, rəng seçimləri də vacibdir. Ümumiyyətlə, hər bir şey, işığın düşməsi də vacibdir. Yormasın, yormasın, ürək sıxılmasın, necə deyərlər o avradır. Hər interiyerdə hər rəngin, hər predimentin, hər detalın özünün xüsusi şərti var. Bir çox şadır ki, siz bütün bu məsələlərə həssaslıqla, diqqətlə yanaşırsınız. Sizə yaradıcılığınıza bol bol uğurlar arz edirik və çox şadır ki, siz bugün yaradıcılıq nümunələrinizlə Tele Səhərdə qonaq oldunuz. Təşəkkür edirik sizə, minnətdarım.